qurbağa buradan. Va, bütün kəndlər, obalar, kəsələr, nə bilim mən, daşlar. Bax, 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 deyə. Hamısı bir-bir ayağımızın altındadır. Va, bu gözəl bayrağımızdakı. Bunu bura Sancanın qadasını alaram mən. Bunu nə zulümlə, nə əziyyətdən bura daşıyırlar. Allah şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə can sağlığı, Allahdan şəfa. Yerdə qalanlarımıza da ki, can sağlığı. Hər bir vətəndaşın burada borcudur. Xidmət eləmək, eləyib layiqincə, şərəfincə, şərəflə layiqindən xidmət eləyib. Allah hamının canı sağ eləsin. Bizə də qismət oldu bu torpaqlarda belə. Gözəl gəzirik özümüz üçün. Cavidan qardaşımız. Allah canı sağ eləsin. Əziyyətləri çoxdur. Səfərbərlikdən gəliblər. Öz